Bax belə, biz əgər oyuncaqların uşaq psixologiyasına təsirindən danışdıqsa, biz mövzunu bir qədər fərqli səmtdə davam etdirmək niyyətindəyik, əziz tamaşaçılar. Söhbət valideyn və övlad münasibətlərindəki yol verilən səhvlərdən, bəzən bu məsələlərdən doğan problemlərdən danışacağıq. Studiyamızın qonağı psixoloqumuzdur. Təqdim edək. Psixoloq Könül Telman qızı. Sabahınız xeyir Könül xanım. Sabahınız xeyir. Necəsiz? Təşəkkür edirəm. Siz necəsiz? Yaxşı. Yaxşı görünürsünüz. Görürəm. Rəqs etdik və indi gəldik. Hər zaman pozitiv olun. Çox sağ olun. Minnətdarıq. Könül xanım, valideyn-övlad münasibətlərində yol verilən əsas səhvlər nələrdən ibarətdir? Valideyn-övlad münasibətində yol verilən valideynlərlə övladlar arasında ən çox səhvlər bir-birlərini anlamamaqlarıdır. Çox zaman valideynlər övladlarını anlamamağa çalışırlar. Çünki öz həyatlarında reallaşdırdığı bilmədikləri hər hansı bir deyək ki, həyatlarında fikirləri övladlarına aşılamaq istəyirlər və qeyd etmək istəyirlər ki, mən bunu yaşaya bilməmişəm, edə bilməmişəm, istərdim ki, bunu səndə görüm və belə deyək ki, öz düşüncələrini övladlarının beyninə köçürtmək istəyirlər. Artıq burada müəyyən problemlər yaşayır. Çünki uşaq bir şəxsiyyət kimi formalaşır və onun da müəyyən düşüncələri olur. Psixoloji cəhətdən yəni öz seçimləri olur. Ona görə də valideynlər çox zaman bunu anlayış göstərmək istəmirlər və artıq burada müəyyən problemlər baş qaldırır ki, burada valideyn-övlad arasında problemlər bir özünü göstərməyə çalışır. Valideyn deyir ki, sən mütləq həkim olmalısın. Bəli. Bəli. Həkim ola bilmədim, bəli. Amma sən olmalısın. Bəli. Burada da belə göstərici olur ki, bir də görürsüz ki, uşağın ümumiyyətlə o sahəyə heç meyli yoxdur. Hı-hı. Və yaxud da iynəyə qarşı hər hansı bir fobiyası var. Artıq valideyn uşağını bu yönə yönəltdikdə uşaq deyək ki, gedib qəbul olacaq da, müəyyən zaman keçdikdən sonra o peşəyə getmək istəməyəcək. Yəni yenə də sonuçda uşaq gəlib öz istədiyini seçəcək. Yəni 7 il oxuduqdan sonra da belə, yəni əziyyətdən sonra yenə öz istəyinə gedib çatır uşaqlar. Yəni valideyn çalışmalıdır ki, anlayış göstərsin. Yəni düşüncələrini övladına yox, övladının düşüncələrini öyrənməyə çalışsın. Dost münasibətindən yola çıxsın. Əgər bunlar qarşılıqlı şəkildə olarsa, uşağın psixologiyasına da müsbət təsir göstərəcək. Hətta mən onu da qeyd etmək istəyərdim ki, bir də görürsünüz ki, valideynlər uşaqlarının şəxsiyyətini tənqid edirlər. Çalışsınlar ki, övladlarının şəxsiyyətini tənqid yox, etdiyi hərəkətlərini tənqid etsinlər. Onda burada artıq valideyn-övlad arasında münasibətdə o qədər də yəni problemlər biruzə verməyəcək. Məsəl üçün, övladının şəxsiyyətini tənqid edərək yox, sən pis uşaqsan, niyə bunu bu cür etdin deyərək yox, övladının hərəkətini, bu hərəkət düzgün deyil kimi yanaşarsa, artıq burada övladının hərəkətini tənqid edərək və övladının şuur altına da mənfi təsir etməyərək valideyn yola çıxacaq. Artıq bu yola çıxaraqdan övladına müsbət təsir göstərəcək. Burada artıq uşaq hər hansı bir evdə sıxıntı yaşayanda ətrafda arzu olunmaz mühitə düşməyəcək. Və burada da qeyd edim ki, bu mühitdə əgər uşaq düşərsə, müəyyən psixoloji durumlarla rastlaşa bilər. Valideyn çalışmalıdır ki, bizdə bir çox valideyn övlad arasında ünsiyyət problemi yaşanır. Bəli. Bu ünsiyyət problemi yaşandığı üçün də uşaqlar ətrafda dost axtarışına çıxırlar. Təəssüflər olsun ki, bu dost axtarışları çox səhv yönə yönəlir və uşaqlar seçimində düzgün seçim etməyə də bilərlər. Məsələn, tutaq ki, hər hansı bir epizodu götürək, tutaq ki, hər hansı bir məktəbli qız və yaxud oğlan əks cinsin nümayəndəsinin diqqətinə, sevgisinə, sevgisi ilə üzləşir. Bəli. Onu gəlib evdə valideynlə bölüşmək istəyir, amma deyəndə artıq bu çox sərt, kateqorik və bir qədər imperativ bir metodlarla onun sanki deyirlər ki, yox olmaz, məsələn, amma olmaz da iş getmir, olmazı əsaslandırmaq lazımdır. Sən bilirsən ki, onsuz da sən bunu əgər çox belə bu cür formada qadağan etsən, onu istədiyini onsuz da eləyə bilər. Düzdür. Biz məsəl üçün qeyd edirik ki, uşaq olmaz sözünü anlamalıdır. Düzdür, bu erkən yaşlarda başlanır. Amma təəssüflər olsun ki, valideynlər olmaz deyərək bunu aşılamırlar. Nə üçün olmaz? Əgər bunun açıqlamasını verərlərsə, müəyyən yaş həddi gəlir də, məsəl üçün o böhran dövrləri, kritik dövrlər. Bu dövrlərdə məsəl üçün valideyn övladına yanaşaraq onların hər birini xırdalıqları aşılayarsa, yeniyetməli yaş dövründə də artıq valideyn çətinliyə düşməyəcək. Hər bir valideyn övladının psixoloqu olmalıdır. Hər bir valideyn övladının nə istədiyini anlamalıdır. Əgər siz qeyd etdiyiniz kimi müəyyən fobiyalarla, övladı qorxularla yaşadarsa valideyn, əlbəttə ki, o uşaq müəyyən agressiyalarla yanaşacaq və yaxud da internet oyunlarda hər hansı bir agressiv oyunlara yönələcək və təbii ki, orada özünü tapmağa çalışacaq. Çünki onun qorxuları artıq gəlib evdə hər hansı bir şeyi bölüşmək yox, o qorxularını aşmaq üçün və yaxud da ətrafda bir dost axtaracaq. Təbii ki, bu səhv yönlərə gedərək uşağın yeniyetməli yaş həddində müəyyən situasiyalara düşməyinə gətirib çıxarda bilər. Ona görə görsələriniz daha
çox valideynlərə ünvanlanmalıdır? Valideynlərə təbii ki, yaxşı olar ki, valideynlər böyük səbir göstərsinlər. Təbii ki, valideyn olmaq böyük səbir tələb edir. Səbirli olmaq övladını gələcəyə, sosial mühitə gözəl bir evlad yetişdirmək deməkdir. Razılaşırsınız ki, yaxşı olar ki, hər iki valideynin evdə sözü bir olsun. Yəni, bəli, biri birini deyib, digərini birini deyib, o artıq uşaq psixologiyasına da, onun hərəkətlərinə də çox mənfi təsir göstərir. Çünki müəyyən yaş həddi var ki, orada burada uşaqlar fiziki və psixoloji olaraq valideynin qayğısına ehtiyac duyurlar. Və bu qayğıya ehtiyac duyduqları üçün də hər bir bu yaş dövründə valideyn anlayış göstərməlidir, sevgisini çatdırmalıdır. Əgər bunlar qarşılıqlı şəkildə olarsa, bura ata da aiddir, ana da aiddir. Yəni tək məsuliyyət ananın üzərinə düşür. İki tərəfli qayğı göstərilərsə, sevgi göstərilərsə, mən sizə inandırım və saatlar da uşağa yanaşma tərzi də düzgün bölünərsə, yəni uşağın əyləncələri var, uşağın istirahət vaxtları var. Bunlar hər biri bu kompleks olmalıdır və sanki evdə bir harmoniya olmalıdır ki, bunlar həll olsun. Çünki ailə canlı təsisatdır. Ailə canlı təsisatdır. Biz bunu qorumalıyıq. Bəli. Qadın ailənin ruhi aləmini təcəssüm edir. Bunlar hamısı birlikdə olmalıdır. Bəli, düz deyirsiniz Könül xanım. Bizə təşəkkür edirik. Təşəkkür edirik. Minnətdarıq təfsirləriniz üçün. Tələbələrə, həm şagirdlərə, həm məktəblərə, həm də ki valideynlərə bu məsələ çox vacibdir ki, biz bunu geniş şəkildə çalışdıq, müəyyən əsas məqamlara toxunaq. Minnətdarıq.